إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Temel kardeşler, bildiğiniz kimi elhamdülillah xeyir mövsümü olan Ramazan ayı artık bize yakınlaşır. İtaatler ayı, ibadetler ayı, qiraətler ayı. Ona göre de bizim bugünkü mövzumuz inşallah Ramazana hazırlık hakkında olacak. Yani Ramazanın fəziləti vs. Çünkü artık Ramazana sayılı günler kalıb. Bildiğiniz kimi kardeşler, Ramazan orucunu tutmaq tüm müsəlmanlara, qadir olanlar üçün fərzdir. Necə ki Allah Subhanahu wa Taala Qur'an-ı Kerimdə buyurur ki: "Ya eyyuhellezina amanu kutiba aleykumus-siyamu kema kutiba alellezina min qablikum la'allakum tettakun." Ey iman gətirənlər, sizdən əvvəlkilərə vacib edildiyi kimi sizə də oruç tutmaq vacib edildi ki, bəlkə Allahdan qorxasınız. Bəqərə surəsi 183-cü ayə. Həmçinin Allah Subhanahu wa Taala başqa bir ayədə buyurur ki: Şehr-i Ramazan el-lezî unzile fîhil Kur'an huden linnâsi ve beyinâtin minen hudâ vel furqân. Femen şehide minkumuşşahra fel yasum ve men kâne marîdan av alâ seferin fe iddetum min eyyâmin uhar. Yuridullahu bikumul yusra ve la yuridu bikumul usr. Ve litukmilul iddete ve litukabbirullaha alâ mâ hedâkum ve leallekum teşkurûn. İnsanlara doğru yolu gösteren, bu yolun ve hakkı batilden ayırt edenin açık aydın delilleri olan Kur'an Ramazan ayında nazil edilmiştir. Qoy sizlerden bu aya yetişen kesler həmin ay oruç tutsun. Xəstə veya səfərdə olanlar isə başka günlerde eyni sayda oruç tutmalıdırlar. Allah sizin üçün çətinlik istəmir. Əksinə sizin üçün asanlık istəyir. Allah istəyir ki, siz müddəti, yəni buraxdığınız günlərin orucunu tamamlayasınız və sizi doğru yola yönətdiyinə görə onu uca tutasınız. Bəlkə şükr edəsiniz. Əl-Bəqərə surəsi 185-ci ayə. Və bu ayədən də gördüyümüz kimi Allah Subhanahu wa Taala oruc Ramazan ayında oruç tutmağın müsəlmanlara vacib olduğunu bildirir və buyurur ki, Allah Subhanahu wa Taala qoy sizlərdən bu ay yetişən kəslər həmin ayı oruç tutsunlar. Yəni Ramazan ayını. Ramazan orucunun fərz olması da əziz qardaşlar Hicri təqvimi ilə 2-ci ilə təsadüf edir. Peyğəmbər sallallahu aleyhi ve sellem 9 il Ramazan orucu tutub. Və daha sonra bildiğiniz kimi Peyğəmbər sallallahu aleyhi ve sellem Rabiul Əvvəl ayının yəni Hicrətin 11-ci ilində Rabiul Əvvəl ayında vəfat edib. Və fərz olması isə Şaban ayındaydı. Hicrətin 2-ci ilində Şaban ayında fərz olub, Ramazandan etibarən isə müsəlmanlar oruç tutublar. Peyğəmbər sallallahu aleyhi ve sellemdən, yəni Ramazan orucunun fəzilətləri haqqında yəni çoxlu hədislər var. İnşallah onlardan bəzilərini Allahın izni ilə qeyd eləyəcəm. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bir hədisdə buyurur ki, Mən sama Ramazana imanən və ihtisabən qufira ləhu mə təqaddəmə min zəmbih. وَمَنْ قَامَ لَيْلَةَ الْقَدْرِ اِيمَانًا وَاحْتِسَابًا غُفِرَ لَهُ مَا تَقَدَّمَ مِنْ ذَنْبِهِ Kim imanla və əcrini Allah'tan umaraq Ramazan orucunu tutarsa, onun keçmiş günahları bağışlanar. Və həmçinin kim Qədir gecəsini, yenə imanla və əcrini Allah'tan umaraq ihya edərsə, Qədir gecəsində ibadətlə məşğul olarsa, onun da daha öncə olan günahları bağışlanır. Bunu da Buxari Rahimullah və Müslim Rahimullah rəvayət ediblər bu hədisi. Və bu hədisdə gördüyünüz kimi Peyğəmbər sallallahu aleyhi ve sellem kim ki Ramazan orucunu tutmağa müvəffəq olub, onlar üçün yəni əzəmətli bir müjdə verir. Və deyir ki, kim imanla və əcrini Allahdan umaraq Ramazan orucunu tutarsa. Burada da imanla dedikdə o qəsd olunur ki, yəni bu əmri təsdiq edərək, yəni Ramazan orucunun vacib olmasını təsdiq edərək, bunun vacib olmasını bilərək, buna iman edərək tutarsa və həmçinin əgər bunu tərk edərsə, yəni bu fərzi tərk edərsə, bunun qarşılığında ona cəzanın gələ biləcəyindən qorxaraq. İmanla dedikdə bu nəzər tutulur. Yəni vacib olmasına
orucun vacib olmasına iman edərək və eyni zamanda ihtisabən, yəni Allahdan əcr umaraq. Yəni etdiyi əməlin qarşılığında da Allahdan əcr umaraq bu orucu tutarsa. Yəni unutmaq lazım deyil ki, böyük günahlar üçün, böyük günahlar üçün xüsusi tövbə lazımdır qardaşlar. Böyük günahların bağışlanması üçün Allah bağışlayandır. Allah Subhanahu ve Teala tövbə edənlərin tövbəsini qəbul edir. Ondan bağışlanma deyənlərin günahlarını bağışlayır. Amma böyük günahlar üçün nə etməlidir? İnsan peşman olmalıdır və buna tövbə etməlidir. Amma digər o kiçik günahlara gəldikdə isə salih əməllər onları yəni silib aparır. O salih əməllərin də ən əzəmətlərindən biri orucdur. Və bu hədisdə biz görürük ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bizləri Ramazan orucunu tutmağa təşviq eləyir. Və həmçinin ixlaslı olmağa təşviq edir. İxlas da nədir? Yəni insanın bir əməlini edərkən yalnız Allah üçün etməsi. Allahın üzü xatırına edir. Başqa heç bir şey umur. Yəni əcrini də Allahdan umur. İxlas budur. Yəni əcr umur. Bir mükəbbi şey umur. Amma Allahdan umur. Allahdan başqasından umur. Bu nədir? İxlasdır. İxlassız əməli Allah Subhanahu ve Teala qəbul etmir. Əməlin qəbul olması üçün mütləq ixlas lazımdır. Və eyni zamanda ikinci şərt nədir? Mütabə. Bu da nədir? Peyğəmbər sallallahu aleyhi ve selləmə tabiçilik. Yəni Allah üçün olmalıdır və Allahın peyğəmbərinin öyrətdiyi kimi, onun etdiyi kimi olmalıdır. Və sonra başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "İzə cəə Ramazan, futtihat əbvabul rəhmə və gulliqat əbvabu cəhənnəm və susilətiş şeyatin." Ramazan gəldiyi zaman rəhmət qapıları açılar və cəhənnəmin qapıları bağlanar və şeytanlar zincirə vurular. Kilitlənər. Bu hədisi də Buxari və Müslim rivayet ediblər. Hədis Abu Hüreyra radiyallahu anhudan gəlir. Və Allah Subhanahu ve Teala bu ayı, Ramazan ayını digər aylardan üstün edib, əziz qardaşlar. Digər aylardan üstündür Ramazan ayı. Bunun da bir neçə səbəbləri var. Onlardan biri Quranın Ramazan ayında inməsidir. Allah Subhanahu ve Teala Quranı Ramazan ayında indirib və həmçinin həmən ayda oruç tutmağı fərz edib və həmçinin digər xeyirləri də Ramazanda cəm edib, yəni həmçinin qulların günahlarının bağışlanması da buraya daxildir. Yəni kim Ramazan orucunu tutarsa onun keçmiş günahları bağışlanır. Yəni bu cür fəzilətlərin Ramazan ayında cəm olduğuna görə Allah Subhanahu ve Teala Ramazan ayını digər aylardan üstün edib. Bəzi insanlar sual verir ki, bəs necə olur ortaya məsəl üçün asiliklər, günahlar çıxır? Yəni baxırsan ki, Ramazan ayıdır, amma günah işləyənlər nə qədərdir? Asiliklər yenə olur, küfürlər yenə olur. Yəni bunu da bilmək lazımdır ki, bu sadəcə məsəl üçün o şeytanların şərri ilə olmur. Yəni şər sadəcə məsəl üçün şeytanlardan gəlmir də. Bunların başqa səbəbləri də var. Məsəl üçün xəbis olan nəfslər. İnsanların yəni pis olan nəfslər, insanlarda olan nəfs insana həmişə pisliklərə əmr edir. Və həmən o pis nəfslərin, pis istəklərin, hava həvəslərin səbəbi ilə də şərlər çıxa bilir. Və həmçinin insan şeytanların şərri ilə də məsəl üçün bu şeylər ortaya çıxa bilir. Yəni bilirsiniz ki, şeytanlar həm cinlərdən olur, həm insanlardan olur, həm heyvanlardan olur. Yəni bu hədis, bu cür hədislər gəlir, şeytanlar zincirlənir. Yəni alimlər deyir ki, o cinlərdən olan şeytanlar ki var, ən asiləri, ən şərliləri, onlar zincirlənir. Amma məsəl üçün digər bu cür məsəl insanlarda olan şeytanlar isə zincirlənmir. Onlar yəni fəsadlarına yenə davam edirlər. Və həmçinin digər yəni kiçik şeytanlar da asilər də yenə də öz şərlərini yayırlar. Yəni burada məsələyə geniş baxmaq lazımdır. Yəni şeytanlar zincirlər deyəndə o demək deyil ki, artıq heç bir fəsad, heç bir şər ortada yoxdur. Yəni nə qədər o şeytanlar zincirlənsə də yenə də məsələn pis nəfslər yenə də var. İnsanlarda həmən o günaha meyilli, Allaha itayətdən uzaq insanlar, yəni yenə də həmən o şərlərin ortaya çıxmasına səbəb olurlar. Və həmçinin oruç tutanların da belə, məsəl üçün, baxırsan ki, oruç tutur, amma məsələn, yenə də günahlara meyillənir. O, Allahın yəni, tələb etdiyi, ondan tələb olunan orucu tutmadığına görə, o orucun bir növ ona faydası olmur. Ona görə, məsələn, baxırsan ki, günaha da meyillənir və s. Və başqa bir hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, Ətəkum şəhru Ramazan, sizə Ramazan ayı gəldi, şəhrun mübarək, mübarək bir ay.
Faradallahu aleykum siyamahu. Allah o ayın orucunu size farz etmiştir. Tuftahu fihi abwabul cenne. Hemen o ayda cennetin kapıları açılır. Ve tuğlaqu fihi abwabul cehim. Cehennemin kapıları bağlanır. Ve tuğallu fihi maradatuş şeyatin. Ve burada görürsünüz der ki hemen ayda asi şeytanlar. Şeytanların hamısı asidir. Amma biri-birinden derece itibarıyla yani üstünler de var. O en asileri, en büyükleri neyinir? Zincirlerle bağlanırlar. Ve fihi leyletun hiye hayrun min elfi şehr. Deyir, hemen ayda bir gece var. O min aydan hayırlıdır. Men hurime hayraha fakat hurim. Kim hemen onu o gecenin hayrından mahrum olarsa artık o mahrumdur. Hakikaten. Başka bir hadiste, bu da kutsi hadistir. İlahi hadistir. Peygamber sallallahu aleyhi ve sellem haber verir ki yekulullahu azze ve celle. Allah azze ve celle deyir ki kullu amel ibni adem lehu. Adem evladının bütün emelleridir onun özü üçündür. İlla siyam. Ancak oruçtan başka. Fehuve li. O deyir benim üçündür. Ve ene eczi bihi. Ben de deyir onu mükafatlandıracağım. İnnemâ yetruku ta'amahu ve şarabahu min ecli. O deyir yemeğini içmeğini benim üçünü terk edib. Ve an aczi bihi ve men onu dil mükafatlandıracağım. Kullu hasenetin bi ashri emsalha ila 700 dif. Bütün deyir əməllər, yaxşı əməllər 10 qatdan 700 qata qədər mükafatlandırılır. İlla siyam. Ancaqdir orucdan başqa. Yəni burada elə başa düşülməsin ki, yəni digər əməllərin mükafatını Allah vermir. Xeyr, bütün əməllərin mükafatı Allahdandır. Digər əməllər ki var, bilinir. Məsəl üçün bir dənə yaxşı əməl etdin, 10 qat əcri var və bu 700 qata qədər artır. Amma orucun mükafatını Allah Subhanahu va Taala gizli saxlayıb. Orucun mükafatını bizlərə bildirməyib və deyir ki, bu mənim üçün olduğuna görə, yəni sırf mənim üçün olduğuna görə, mən onu deyir mükafatını özüm verəcəm. Bu cür olanda da şübhəsiz ki, yəni digər o həsənətlərdən qat-qat artıq olacaq, yəni onun mükafatı. Və Allah Subhanahu va Taala rəhmətindəndir ki, Allah Subhanahu va Taala günahları bir günah eləyirsən, bir dənə yazılır sənə. Bir günah, bir asilik bir dənə yazılır. Artırılmır yəni. Bir günah bir yazılır. Amma həsənətlər belədir ki, həsənətlər ən az 10 qat artıq yazılır. Təsəvvürlə, bir həsənət edirsən 10 qat artıq yazılır. Qurandan bir hərf oxuyursan bu bir həsənətdir və bu 10 qat artıq yazılır. Ona görə sələflərdən gəlir ki, vay o şəxsin şəxs halına ki, onun təkləri onluqlarını üstələyir. Təsəvvürlə, buna baxmayaraq sən axirət günü gəlirsən və günahların həsənətlərindən çox olur. Yəni bu nə deməkdir? Yəni sən yer üzərində nə ilə məşğul olmusan? Yəni həsənətlər 10 qat, hətta 700 qata qədər artıq yazıldığı halda bir qat olan o günahlar gəlib ötüb o həsənətləri. Sonra davamda deyir ki, "Lis-saimi farhatan." Oruç tutan üçün iki sevinç anı var. "Farhatun inda fitrihi." Birinci sevincidir onun orucu açdığı zamandır, iftar etdiyi zaman. Ve farhatun inda liqa'i rabbihi ve ikinci sevinci ise Rabbi ile karşılaştığı zamandır. İki dəfə oruç tutan iki dəfə sevinir yani. Bir de birinci bu dünyada orucu açdığı zaman, iftar etdiyi zaman, ikincisi ise Rabbi ile karşılaştığı zaman. Oruç kardeşler Allah azze ve celle'ye en sevimli ibadetlerdendir. Ve kulun Allah'a öz Rabbine yakınlaştığı en əzəmətli qurbatlardan, yəni Allaha yaxınlaşdıran ən əzəmətli əməllərdəndir. Qurani Kərimdə Allah Subhanahu Taala xəbər verir ki, "Mən ca'a bil hasenati fələhu əşru əmsalha." Kim yaxşı bir əməl gətirərsə, ona gətirdiyinin 10 qat əvəzi verilər. Və həmçinin başqa bir ayədə Allah Subhanahu Taala buyurur ki, "Məsəlullezina yunfikun əmvaləhum fi səbilillahi kəməsəli habbatin ənbatat səb'a sənabilə fi kulli sunbilatin 100 habbə." Vallahu yud'ifu limen yasha vallahu vasi'un alim. Mallarını Allah yolunda xərcləyənlərin misalı 7 sümbül verən bir toxumun misalına bənzəyir ki, sümbüllərin hər birində 100 ədəd dən vardır. Allah istədiyi kimsənin mükafatını artırar. Allahın lütfü genişdir, o hər şeyi biləndir. Bəqərə surəsi 261-ci ayə. Bir dənə toxum əkirsən, bir dənə buğda əkirsən və ondan 7 sümbül çıxır. Hərəsində də 100 dənə. Bu kamil formada olan sümbülün yəni sayıdır. Bir dənə toxum əkir
bir dənə buğda ondan 700 dənə buğda çıxır. Dənə. Və Allah Subhanahu wa Taala yaxşı əməl edənlərin mükafatını buna bənzədir. Yəni bir dənə yaxşılıq edir, əvəzində isə 700 qata qədər. 700 qata qədər mükafatı gəlir. Və bu digər, yəni salih əməllərədir. Yəni istənilən bir salih əməllə bu aiddir. Amma Allah Subhanahu wa Taala daha öncə dediyimiz kimi orucu bundan istisna eləyib. Orucun savabını Allahdan başqa heç kim bilmir. Yəni o qədər çoxdur ki, onun qədrini, dəyərini, sayını, mükafatını sayın. Allahdan başqası bilmir. Və həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əs-siyamu cünnə. Oruc bir qalxandır. Oruc bir qorunaqdır, bir qalxandır. Fə idə kənə əhədukum saimən fələ yarfız və lə yəcəl. Sizdən biridir oruc olduğu zaman pis söz danışmasın və cahillik etməsin. Pis söz, söyüş və s. İstənilən pis söz danışmasın və cahillik etməsin. Fəinimri'un şətəməhu əv qatələhu fəliyəqul inni saim. Əgər hansısa bir insan ona deyir söysə və ya ondan savaşmaq istəsə, ondan davadalaş eləmək istəsə, desin ki, mən orucam. Oruc qalxandır, qoruyandır. Nədən? Dünyada günahlara düşməkdən, ahirətdə isə ona düşməkdən səni qoruyur. Hər bir halda nədir? Səni pisliklərdən qoruyur. Yəni, oruç tutandan oruç tutana da fərq var. Həqiqi oruç tutan qarnı ilə yanaşı, digər əzalarını da günahlardan qoruyandır. Yəni, bilirsiniz ki, oruç tutmaq, nədir? Yemək, içmək və şəhvətlərdən qorunmaqdır. Bu, daxili. Yəni, daxili və yemək, içmək və s. Ötürmürsən, bir şey yemirsən, içmirsən. Bu, sənə nədir? Orucun. Amma bu, kamil oruç demək deyil. Bu, kamil oruç deməkdir. Bu, orucun belə deyək ki, bir hissəsidir. Kamil oruc, yəni sənin əzalarınla da olmalıdır. Sənin dilin də oruç tutmalıdır. Pis sözlər danışmalı deyil, qibət eləməli deyil, söyüş söyməli deyil. Əzaların da oruç tutmalıdır. Əlin, ayağın, gözün, qulağın, əlinlə günah etməli deyilsən, kimisə əziyyət verməli deyilsən, vurmalı deyilsən, dilinlə söyməli deyilsən, qibət etməli deyilsən, qulağınla harama qulaq asmalı deyilsən. Haram sözlərə qulaq asmalı deyilsən, musiqi və s. Qeybət, kimsə qeybət edir yanında qulaq asırsan. Xeyr, yəni sən bunların hamısını nəzərə almalısan, hamısına riayət etməlisən. Yəni, necə ki, yəni, bir yemək, içmək sənin orucunu pozur, onun yəni, məhv eləyir və eləcə də digər əmən o günahlar, digər günahlar sənin orucunun savabını azaldır, kamilliyini aradan qaldırır. Orucubu tam pozmasa da, yemək içməksən orucubu dərhal pozur, düzdür. Amma o digər əməllər, günahlar, asiliklər, yəni boş-boş lağlağı, yəni məsələ, kiməsə əziyyət vermək və s. qeybət etmək sənin orucubun savabını aşağı salır. Orucubun əcrini aşağı salır, kamillini aşağı salır, zədəliyir. Orucubu nə edir? Zədəliyir. Və bunlardan da ən əzəmətliləri nədir? Yalan, qeybət. Məsələn, dillə olanlar, yalan danışmaq, qeybət eləmək, kiməsə əziyyət vermək, söymək və s. Digər cahillik əməllərini etmək. Və başqa bir hədisdə, Əbu Hüreyradan gələn hədisdə baxın, Peyğəmbər s.ə.v. deyir ki, Mən ləm yədə qavləz-zur vəl-amələ bihi vəl-cəhl Kim deyir, yalan danışmağı və bununla əməl etmək, yəni yalan söz, böhtan və bununla əməl etmək və cahilliyi deyir, tərk etməzsə, Fələysə lillahi həcətun ən yədəətə əməhun və şərabə. Allahın deyir, onun yeməyini, içməyini tərk etməsinə ehtiyacı yoxdur. Yəni, Allahın onsuz da heç bir şeyə ehtiyacı yoxdur. Allahın bizim əməllərimizdən heç bir şeyə ehtiyacı yoxdur. Bizim ehtiyacımız var. Biz əməli edirik, biz, məsəl üçün, oruç tuturuq, namaz qılırıq və s. digər əməlləri ki, bizim Allahın verəcəyi mükafata bizim ehtiyacımız var. Ona görə bu əməlləri edirik. Amma yoxsa, məsəl üçün, bir adam yalandan göy oruç tutur. Yalan, məsəl, oruç tutur, qarnını yemək içməkdən saxlayır, amma dili yalan danışır, böhtən atır, cahil yer və s. Allahın sənin əməli və yəni, ac qalmağa ehtiyacı yoxdur ki. Səni Allah subhanahu wa ta'ala oruç tutmaqla mükəlləf edib ki, sən özün faydalanasan, sən özün dərəcələrin qalxsın, sən özün bir ibrət alasan. Yoxsa qarnın ac, Dilin zəhər tökür. Bunun nə faydası var? Yəni, sən bundan ibrət almırsan, yəni insanlara əziyyət verirsən, qeybət edirsən, böhtan düzdür. Ona görə sən eləməlisən ki, o ac qalmağın sənə bir faydası olsun.
Necə ki, başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İbn-i Məcədə gəlir, Rubba saimin leysə lehu min siyamihi illə cur. Ola bilər ki, deyir, bir oruç tutana ondan aclıqdan başqa heç nə qalmaz. Elə oruç tutan ola bilər ki, deyir, ona orucundan aclıqdan başqa bir şey qalmaz. Oruç tutub, nəticədə iftar vaxtı gəlir, iftarını açır, elə bilir ki, mükafat qazandı, savab qazandı. Amma ona qalan ancaq aclıqdır. Heç bir savab qazanmır, heç bir əcr qazanmır. Niyə? Çünki orucunun yəni, savabını aşağı salacaq, dərəcəsini aşağı salacaq. Digər yəni, günahlar, asiliklər, yəni, orucunu pozacaq işlər edir. Və biz buradan nə nəticə çıxardırıq, qardaşlar? Həqiqi oruc insanın yalnız yəni, ac qalaraq tutduğu oruc deyil. Yəni, mədəsi ilə tutduğu oruç deyil. Həqiqi oruç tək mədə ilə tutulmur. Həqiqi oruç həmçinin digər əzaları da günahlardan qorumaqla tutulur. Günah əməllər onun savabını azaldır və onun səmərəsini puç edir. Orucunun səmərəsini puç edir. Yemək içmək sənin orucu pozur, düzdür, bu batini. Amma zahirdə də elə əməllər var ki, bunlar da yəni günahlardır, asiliklərdir, qeybət və s. Bunlar da nə edir? Sənin orucunun savabını zədəliyir. Ən əziyyətlisi ac qalmaqdır da. Orasını eləyirsən. Dilivə də sahib ol, əlivə də sahib ol. Günahlardan çəkil, orucunu qoru da. Niyə qorumursan? Orucunu qoru, onun dərəcəsini aşağı salma. Yəni, savabını itirmə. Günah işlər, asiliklər biz hər zaman çəkinməliyik. Hər zaman bunlar günah, hər zaman günahdır. Yəni, amma oruc olarkən daha xüsusi insan buna diqqət eləməlidir. Daha xüsusi diqqət eləməlidir. Daha çox çalışmalıdır ki, bu şeylərdən uzaq dursun ki, çünki onun orucuna da zərər verir. Yəni, bir var ki, məsəl üçün, bir insan günah eləyir, o günah ona yazılır. Bir də var ki, oruclu ikən yer orucuna zərər verir. Günah onsuz da yazılır və orucunu da savabına aşağı salır. Ona görə oruclu ikən daha çox diqqətli olmaq lazımdır. Bu, daha öncə keçən qudsi hədislərdə Allah Subhanahu wa Taala'nın danışmasının ispat olunması var. Allahın kəlamının. Allah Subhanahu wa Taala istədiyi zaman öz cəlalına, ucalığına layiq bir şəkildə danışır. Quran Allahın kəlamıdır, amma yəni bununla yəni məhdudlaşmır. Allah Subhanahu wa Taala istədiyi zaman istədiyi şeyi danışır. Və bu da onun kəmalına, ucalığına, kamilliyinə layiq bir şəkildədir. Keyfiyyət vermirik, bənzətmirik, nə də inkar etmirik. Sadəcə nə edirik? İspat edir. Çünki burada deyir ki, Allah Subhanahu wa Taala dedi. Allah Subhanahu wa Taala bu kəlimələri dedi. Peyğəmbər sallallahu aleyhi ve sellem rivayet edir. Düzdür? Biz de onu təsdiq edirik. Allah Subhanahu wa Taala deyib, danışıb. Amma keyfiyyət vermirik. Şəkil vermirik və bənzətmirik, məxluqlara bənzətmirik. Sadəcə təsdiq edirik. Nə də inkar etmirik yani. Daha sonra başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Mən sama yawman fi sabilillah" Ba'adallahu vechehu anin nari 70 kharife. Kim deyir Allah yolunda bir gün oruç tutarsa Allah onun üzünü oddan 70% uzaq eləyər. Yəni 70 il. Görün nə əzəmətli hədisdir. Bir gün oruç 70 il cəhənnəmdən uzaqlaşdırır insanı. 70 il bir gün oruç. İndi burada gəlir fi səbilillah Allah yolunda. Burada hədisin şərhində gəlir ki, bəzə deyil fi səbillə, yəni ki, cihadda, Allah yolunda cihad etdiyi halda həmçinin oruçdur və həmçinin ümumən Allah yolunda, yəni Allah üçün. Kim Allah üçün oruç tutarsa, bu da ona aiddir. İstər fərz orucu olsun, istər nafilə. Bir gün nafilə oruc, yəni Ramazan orucunun fəziləti o heç xüsusi. Burada isə bu ümumi olaraq orucun fəzilətidir. Adi oruc. Adi günlərdə tutan nafilə oruc bir gün, bəli, bir gün oruc səni cəhənnəmdən 70 il uzaqlaşdırır. Görün, nə əzəmətli bir yəni, əcirdir. Düşünmək lazımdır, tədəbbür etmək lazımdır ki, yəni, bir gün oruc tutursan, Allah səni cəhənnəmdən 70 il uzaqlaşdırır. Bu hədisdə insanları yəni, nafilə oruçları tutmağa həvəsləndirmək var. Yəni, təşviq edir də Peyğəmbər sallallahu aleyhi ve sellem ki, yəni, oruc tutsunlar, çünki İnsan yəni mükafatını biləndə bir əməlin qarşılığında məsəl üçün alacağı o əcri, mükafatı bildikdə ona daha həvəslə çalışır. Hər dünyada da elədir, düzdürmü? İnsan biləndə ki məsəl üçün bir saat məsəl üçün hansısa bir işi görəcək qarşılığında
falan qədər onun əvəzinə alacaq, düzdür. Və o qarşılıq nə qədər artsa, o işə daha həvəslən olur. Yəni bu insanın fitrətidir. Allah Subhanahu taala bu cür yaradıb. Və insan da biləndə ki, salih əməllərə də yəni bu qədər əzəmətli əcirlər var, ona davamlı olacaq. Çünki mükafatı Allahdan istəyir. Allahdan mükafat istəməkdə heç bir problem yoxdur. İnsan əməl eləyir, Allahdan mükafat istəyir. Yəni burada heç bir problem yoxdur. Yəni ixlasa zidd deyil. Əksinə ixlasın özüdür ki, insan əməlinin qarşılığını ancaq Allahdan istəyir. Və biləndə ki, Allah Subhanahu taala bu qədər əzəmətli əcirlər verir və daha həvəslə çalışır. Və səhabələrdən olan Cabir ibn Abdullah radiyallahu anhu deyir ki, baxın, yəni bilirsiniz ki, səhabələr bu ümmətin ən xeyirləridir, qardaşlar. Peyğəmbər sallallahu aleyhi və səlləmin tələbələri və ümmətin ən xeyirləridir. Yəni bu bəzi kitablarda hədis kimi keçir, amma hədis kimi zəifdir, hədis deyil. Yəni səhabənin sözüdür. Cabir ibn Abdullahın sözüdür. Deyir ki, sən oruç tutduğun zaman sənin qulağın da oruç tutsun. Eşitməyin də oruç tutsun. Gözlərin də oruç tutsun. Harama baxmaqdan. Qulaqların haram eşitməkdən oruç tutsun. Gözlərin harama baxmaqdan oruç tutsun. Və lisanukə minəl kədib. Və dilin də yalan danışmaqdan oruç tutsun. Yəni oruç tutduğun zaman haram dinləmə. Harama baxma. Yalan söz danışma. Dilinlə də oruç tut. Və öz xidmətçiləri və əziyyət verməyi tərk elə. Sənə xidmətçi olsun və ya övladların olsun və s. kiməsə əziyyət verməyi tərk elə. Və bir səndə bir vüqar olsun, bir ciddilik olsun, bir ağırbaşlılıq olsun. Və hüzur, sakitlik, rahatlıq olsun, səkinə olsun sənin halında. Oruçlu halında sən neynə? Həm qulağınla, gözünlə, dilinlə oruç tut və həmçinin bir ciddilik olsun səndə. Və deyir ki, fikir verin sözünün sonuna. Deyir ki, oruç tutduğun, yarhamuk Allah, oruç tutduğun günlə oruç tutmadığın günü eyni eləmə deyir. Bugün oruç tutmayıb, halı, məsəl üçün, müəyyən bir insan gündəlik etdiyi işləri oruç tutanda da eyni cür haldadır. Elə olma deyir. Oruç tutduğun gün fərqlənsin. Oruç tutduğun gün, yəni daha ağırbaşlı ol, daha rahat ol, ibadətlərdə daha çox çalış. Oruç tutduğun günlə tutmadığın günü eyni etmə. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qardaşlar, Buniyəl İslamu alə xəms. İslam 5 əsas üzərində bina edilmişdir, qurulmuşdur. Şəhadəti ən lə iləhə illallah və ənnə Muhammədən Rasulullah. Birincisi odur ki, lə iləhə illallah, Muhammədən Rasulullah şəhadəti. Və iqam-ı saləh, namazı qılmaq. Və itə-i zəkə, zəkatı vermək. Və həcc etmək. Və savmi Ramazan, və Ramazan orucunu tutmaq.